yaşlı pasiyentimizi biz muayene edirik. Rektə müayenəsinə əsasən onurğanın göç fəqərəsinə sağa doğru təqribən 38 dərəcə əyriliyində, bel fəqərəsində də təqribən 10 dərəcə, 11 dərəcəyə yaxın əyriliyi müşahidə olunur. Eyni zamanda da fəqərələrdə də rotasiya qeyd olunubdur. Hal-hazırda bu pasiyentimizdə skalyoz 3-cü dərəcədir. 10 yaşlı pasiyentdə müayinəyə əsasən sol çanağı sağ çanağından daha yüksəkdə durur. Çanağın asimetriyası müşahidə olunur. Eyni zamanda da kürək sümüklərində də onurğada olan əyriliyə əsasən, çünki rentgenə əsasən bizim uşağın döş fəqərəsində 38 dərəcə əyriliyi olduğu üçün bu kürək sümüklərində də asimetriyaya gətirib çıxardır. Pasiyentimizin problemli əzələsi əvvəlcə palpasiya olunur və bu palpasiya əsasən problemli nahiyə müəyyən olunur. Daha sonra artıq müalicəyə başlanılır. Məqsəd burada çanağın, pasiyentin asimetrikliyi var çanağında və bu çanaqdakı asimetrikliyi aradan götürməkdir.